Bakı metropolitenin 8 noyabr stansiyası artıq sərnişinlərin istifadəsinə buraxılıb. Stansiya Bakı metropolitenin sayca 26, Bənövşəyi xətt üzrə isə 3-cü stansiyasıdır. Stansiyanın inşasında dünya təcrübəsinin ən son texnologiyası tətbiq olunub. Bakı metropolitenin qapalı səhmdar cəmiyyətinin sədr müavini Hidayət Məmmədovun sözlərinə görə, stansiya 31 may tarixlərindən sərnişinlərin istifadəsinə buraxılacaq. Sədr müavini deyir ki, yeni açılan stansiya Bakının Nəsimi rayonu ilə digər rayonları birləşdirəcək. Stansiyada quraşdırılmış eskalatorlar, Almanya istehsalı olan eskalatorlar və liftləri. Liftlərin quraşdırılmasında siz bilirsiniz ki, hərəkətində məhdudiyyət olan sərnişinlərimizin metropolitendə sərbəst istifadəsi üçün çox əhəmiyyətli bir rol oynayır. Metropolitendə aparılmış sosialik ailələrdən birisi də hərəkət məhdudiyyəti olan sərnişinlərimizin metropolitendə sərbəst hərəkətini təmin etməkdir ki, həmin arabalarla bu liftlərdən istifadə etmək onların hərəkəti, bilirsiniz ki, müstəqil və sərbəst təşkil olunur. Eyni zamanda qatarın idarə olunmasında bizdə yenilərdən birisi də Thales şirkətinin layihəsi əsasında mərhələli şəkildə tətbiqi davam edən sistemi bu stansiyada tətbiq olunmuşdu. Tetra radio telefon rabitəsi bu stansiyada təşkil olunmuşdu, yenilərdən birisidir. SCADA dispetcher mərkəzləşməsi bu stansiyada təşkil olunmuşdur. Bu da yeniliklərimizdən birisidir. Stansiyanın tunelləri, yəni Memar Əcəmi 2-8 noyabr arası bizim yəni 1250 metrə yaxın tunellərimizin bizi dəmir beton bloklar üzərində qurulmuşdur. Eyni zamanda stansiyanın hər iki yolda bu dəmir beton bloklar üzərində qurulmuşdur. Bu da böyük yeniliklərdən, qanayanlıqlardan birisidir Bakı metropoliteni üçün. Bilirsiniz ki, Alaç Şifalar uzun ömürlü baxımından bizi hər zaman böyük çətinliklərlə üzləşdirmişdir. Dəmir beton bloklar isə uzun ömürlü bütün bu çətinlikləri sahadan qaldırır. Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovun sözlərinə görə, Bənövşəyi xətt üzrə hərəkət edən sərnişinlər şəhər mərkəzinə gedə bilmək üçün Memar Əcəmi stansiyasına qədər hərəkət etməli, oradan isə Memar Əcəmi stansiyasına keçərək hərəkətlərini davam etdirməlidir. Stansiyalarında olduğu kimi bu stansiyada 7 vaqonluq qatarlar üçün nəzərdə tutulub. Bu da təbii ki, Bakının get-gedə böyüməsi, insanların sayının artması, qonaqlarımızın daha çoxalmasıyla əlaqədar olaraq artıq Bakı metropolitenində bu təcrübənin tətbiqi sərnişinlərin rahat daşınmasına kömək edəcək. Stansiyanın bütün yol infrastrukturu dəmir beton bloklar üzərində qurulub və metropoliten tarixində ilk dəfə məhz burada Memar Əcəmi 8 noyabr mənzilində tunellərimiz də dəmir beton bloklar üzərində qurulub. Ümumiyyətlə, stansiyada təmas reysi, gərginliyin verilməsi, sistemlər hamısı ən müasir texnologiyalara və ən əsası qənaətçi səmərəli sistemlərə söykənir. Bu xüsusda onu da qeyd etməliyəm ki, Bakı metropoliteni ümumiyyətlə metropolitenlər arasında bir yeni təcrübəni də məhz bu stansiyada tətbiq edib. Stansiya üzərində 35 kilovoltluq elektrik yarım stansiyası quraşdırılıb. Bu isə o deməkdir ki, bütün xəttin müstəqil şəkildə elektrik enerjisinin qidalanması təmin olunacaq. Əlbəttə ki, metropoliten fövqəladə hallara da hazır olmalıdır. Bu səbəbdən stansiya üzərində dizel generator stansiyası quraşdırılıb. Elektrik enerjisinin verilməsində məhdudiyyət yaranarsa, xüsusən də qatarların hərəkətini təmin edən yüksək gərginlikli elektrik enerjisinin verilməsində məhdudiyyət və yaxud da kəsilmələr olarsa, hər hansısa bir problem olmadan qatarlar tunellərdən mütləq şəkildə çıxarılacaq. Ümumiyyətlə, bütün elektrik enerjisi işləyən mühəndis texniki qurğular, işıqlanma hər birisi normal qaydasında təmin olunacaq və qrafika uyğun olaraq sərnişinlər daşınacaq. 7 vaqon üçün nəzərdə tutulan stansiyada platformaların eni 144 metrdir. Fövqəladə halları nəzərə alaraq stansiya üzərində dizel generatorlar quraşdırılıb. Bu isə elektrik enerjisinin verilməsində problem yaranan zaman qatarların tunellərdən rahat şəkildə çıxarılmasına şərait yaradacaq. 31 may tarixindən sərnişinləri qəbul edəcək stansiyada 44 günlük vətən müharibəsindəki qələbəmizi, həmçinin ordumuzun gücünü nümayiş etdirən tablolar da quraşdırılıb. Kəmalə Təyərqızı, Müqabil Bəbirxanov, Səs TV.